Oktyabrın 30-undan mənim oğlumdan heç bir məlumat yoxdur. Heç kim bu işə baxmır. Mənim yuxuma da girir. Ata, mən əsirəm, mən sağam. Ayda bir xəbər yoxdur, yaralanıb, heç kim köməyə getməyib, mühasirədə qalıb. Haraya gedirəm deyirlər, səbr elə, mən nə qədər səbr eləyim, yalvarıram, hamısına mənə kömək eləsinlər, mənim balamı tapsınlar. Mən istəyirəm ki, mənim uşağıma köpək ola, mənim uşağımın tapılmağında mənə köməkli gəlin, mənim uşağım. Əsirlikdədir, yaralanıbdır. 7 aydır xanım, 7 aydır gəlib baba prezident aparatında bizi bir dənə qəbul edən yoxdur ki, bu prezident aparatından deyirlər ki, 7 aydır bu uşaqanı, 7 aydır balinsələrdə yatırıq. Ölüb ölüsünü versin, qalıb dirisini versin. Da biz xara müraciət elə. Deyirlər uşağınız itkindir, 7 ayda. Bu ana nə tər dözsün, nə qədər səbr eləmək olar. Bax, bu cürə bala. Bu uşaq, bu oğlum vətən uğrunda döyüşüb, canlı vətən uğrunda veribsə. Bunun haqqı yoxdur mu bu uşağı tapılmağa? Mən 7 aydır dözə bilmirəm daha. Körpə balam deyə gəzirəm deyirəm.